Bu videoda bir qədər elimdəki təcrübələrdən danışmaq istəyirəm. Və bilirsiniz ki, təcrübələr həqiqətən də istənin elmin inkişafın ürəyi idi. Bunu gəlin bu şəkildə təsəvvür etməyə çalışaq. Məsələn, bu təməl biliklər təmsil edir və bilirik ki, dünyadakı insanların həmişə müxtəlif şeylərlə bağlı təxminləri olur. Çox vaxt insanlar deyirlər ki, hey, mən bunun sən üçün həqiqətən yaxşı olduğunu təxmin edirəm. Lakin onların əlində bunun nə qədər yaxşı olduğunu ölçmək üçün bir üsul olmur. Bunu sübut etmək üçün əllərində mükəmməl bir üsul yox idi və belə bir üsul olmadığı üçün onlar get-gedə bu biliklərində oğluna da inana bilmirdilər. Lakin elmi metodlar və təcrübələr inkişaf etdikcə bu insanlara bizim hipotezimiz var və bunun əsasında düzgün təşkil olunmuş təcrübələr apararaq bu məlumatların doğruluğuna tam əmin olduq demək imkanı yaradır. Eyni şəkildə gələcəkdəki insanlar da bunun doğruluğuna tam əmin olmuşuqsa, deməli təcrübələr apararaq bu məlumatın da etibarlılığını sübut edə bilərik deyəcəklər. Məlumatın etibarlılığına əmin olduqdan sonra onu sübut edərək artıq yüz illərdir ki, toplanan elmin inkişafı əldə etmiş olduq. Elmi təcrübələrin düzgün təşkil olunması çox vacibdir. Çünki gələcəkdə bir neçə kiçik, dəqiq olmayan fərziyyələr ola bilər ki, onlar sonda yanlış nəticələr almamıza səbəb ola bilər. Deməli, buradakı nəticəmiz tam düzgün deyildi və əgər inkişafın getdiyindən əmin olmaq istəyiriksə mövzüyə qayıdıb onun üzərində işləməliyik. Əsas suallarımızdan biri odur ki, təcrübələri necə düzgün təşkil etməlik? Bu məsələ böyük bir tədqiqat sahəsidir, lakin bu videonun məqsədinə görə sizdə bu barədə sadəcə bir qədər təsəvvür yaradacaq. Ona görə də gəlin hipotezlə başlayıq. Deyək ki, sizin əlinizdə hansısa gülün nəçəylindən hazırlamış dərman hipotezi var. Yəni bu dərmandır və o qaçış sürətini artırır. Əgər kimsə bu dərmanı qəbul etsə, onun qaçış sürəti artacaq. Hipotezlərin ən vacib xüsusiyyətlərindən biri onların yoxlana bilməsidir. Ona görə də indi biz düz məlik ki bunu necə sınayaq? Nə edə bilərsiz? Yəni hipotezi necə yoxlaya bilərsiz? İlk öncə siz çox güman ki dərmanı qaçıqçıya verməyi təklif edəcəksiniz. Bu zaman birinci dərmandan əvvəl qaçıqçını 100 metr məsafənin qaçma sürətini hesablayacaq. Daha sonra dərmandan sonrakı qaçı sürətini hesablayacaq. Və əgər sürət dərmandan sonra artarsa Deməli, hipotez doğrudur. Videonu dayandırın və bu təcrübənin nə qədər rahat olduğu haqqında düşünün. Əslində bu təcrübə ilə bağlı bir neçə problem var. Bu qaçırcıları necə seçəcəksiniz? Əgər onlara dərmanı versəniz və onların sürəti artsa, bu artıma dərmanın səbəb olduğundan əminsinizmi? Bəlkə sürətdəki artımı onların etdiyi başqa bir şey səbəb olub. Bəlkə onlar yeni ayaq qabalıblar və ya pəhriz artırıb onların sürətini, ya da onlar öz sürətlərini psixoloji baxımdan artırıblar. Bunu adətən plasebo effekti adlandırırlar. Əgər insanlar bir şeyi qəbul edərkən Bunun həqiqətən kömək edəcəyini inanarlarsa, bu boş kapsul və ya qənd olsa belə qəbul etdikləri şey onlara kömək edəcəkdir. Bu kimi səfirlərin qarşısını necə almaq planlaşdırırsınız? Bunu etmək üçün siz qaçıqçıları tapıb onları iki qrupa ayırmalısınız. Qrupların biri buradadır. Digər qrup isə burada çəkək. İndi siz insan populyasiyasına girib oradan təsadüfən insanlar seçməlisiniz və daha sonra kimin hansı qrupda olub-olmayacağına qərar verməlisiniz. Nə üçün təsadüfi İnsanlar ona görə təsadüfə seçilirlər ki, bəzən populyasiyada gizli növlər olur və bu insanların qaçış sürəti artan trayektoriyayla artır. Belə insanlar təsadüfi seçilməsələr, onların hamısı dərmanı qəbul edən qrupa düşə bilər. Beləliklə, onları təsadüfi olaraq seçirsiz, nəhayət, sizin iki qrupunuz yaranır: nəzarət qrupu və dərmanı qəbul edən qrup. Deməli, bu qrup dərmanı qəbul edir və bir neçə aydan sonra, əlbəttə ki, hər iki qrup üçün də eyni zaman müddətindən sonra sizcə dərmanı qəbul edən qrupun 100 metr məsafə üçün qaçış sürəti də artım varmı? Bu qrupla müqayisədə nə qədər artım var? Lakin çox ehtiyatlı olun. Əgər bu qrup dərmanı qəbul edib, bu qrup etməsə, o zaman yenə plasebo effekti yaranacaq. Onlar elə düşünəcəklər ki, digər qrup sürətli olmaq üçün nəsə qəbul edib. Bu bir növ onların özlərinə psixoloji təsir olacaq. Digər qrupdakı insanlara da içi boş, lakin tamamilə digərinə oxşar olan dərmanı verək. Bu nöqtədə çox vacibdir. Elmi təcrübə təşkil etdiyiniz zaman onun 2qat kör olması burada vacib məqamlardan biridir. Bunu yazım. 2 qat kör. Yəni təsəvvür etdiyiniz kimi, burada 2 şeyin kör olması nəzərdə tutulur. İlk olaraq qrupdakı insanlar kör olmalıdır. Yəni heç kim hansı qrupda olduğunu bilməməldir. Onlar hansı dərmanı qəbul edəcəklərini bilməməlidirlər. Çünki aydındır ki, əgər siz bu qrupdan birini götürsəniz və ona desəniz ki, sən nəzarət qrupundasan və biz sənə iki boş dərman verəcəyik, bu zaman placebo effekti olacaq. Nəticəli təcrübə alınmayacaq. Təcrübə 2 qat kör olduğu üçün qaşışçılarla işləyən insanlar, onları yoxlayanlar Gəlin burada əlində lövhə ilə tam bir adam çəkək. Deməli belə, tədqiqatçılar da kör olmalıdır. Bu insanları müşahidə edən və dərmanları yoxlayan tədqiqatçılar da təcrübə və ya hansı qrupda yoxladıqları barədə məlumatlı olmamalıdır. Çünki əgər bilsələr, onlar bir şəkildə qrupa bu siqnalları ötürə bilərlər. Onlar şursuz olaraq insanların hansı qrupda olduqlarını onlara hiss eləttdirə bilərlər. Deyək ki, bunların hamısını etdik və artıq düzgün təşkil olunmuş təcrübə istiqamətində irəliləyirik. Tutaq ki, bu qrupda 10 nəfər, digərində də 10 nəfər var. Nəhayət 3 aydan sonra müəyyən etdik ki, bu qrupun qaçı sürətində 5%, faiz, digər qrupun qaçı sürətində isə 10% artım var. Bu hipotezimizin etibarlılığı barədə fikirləri yekunlaşdırmaq kifayət edirmi? Siz bunun kifayət olduğunu düşünməyə meylli ola bilərsiniz. Lakin burada statistika ortaya çıxır. Ola bilər ki, siz çox şanslısınız və qrupa elə insanlar seçmisiniz ki, qəbul etdikləri dərman onlara təsir etmir, lakin onlar qaçı sürətlərini artıra biliblər. Məntiqi statistika adlanan böyük bir sahə var. Əgər statistika də kursuna getsəniz, bu barədə sizə çox şey danışa bilərlər. Gəlin fərz edək ki, dərmanın heç bir təsiri yoxdur və bu zaman 10 insan üçün bu nəticəni almaq ehtimalınız nə qədərdir və ya son nəticədə bu fərqin ortaya çıxma ehtimalı nə qədərdir. Əgər ehtimallar kifayət qədər azdırsa, deməli sizin dərmanınız həqiqətən də işə yarayır. İndi elmi təcrübənin başqa bir əhəmiyyətli xüsusiyyəti onun təkrarlanabilən olmasıdır. Çünki siz mükəmməl bir iş gördüyünüzü hesab eləsəniz belə, insanlar sizə inanmay bilərlər və ziddiyyətli olmaq elmindəki insanlar üçün vacibdir. İnsanlar təcrübə etdikdə nəticə əldə etmək istəyirlər. Bu zaman qərəzlik ortaya çıxa bilər və buna görə də başqası təcrübəni apararsa, bu təcrübəni necə etdiyinizi söyləməlisiniz ki, digər insanlar da eyni nəticələri əldə edə bilsinlər. Çünki təsadüfi seçdiyinizi düşünsəniz belə, siz bunu yalnız müəyyən ölkədən olan insanlarla və ya müəyyən hava şəraitinə və ya digər şərtlər nəzərə alaraq etmiş ola bilərsiniz. Bu zaman digər insanlar bunu bir az fərqli, ya başqa bir ölkədə ya da fərqli şərtlərlə edə bilər və bu təcrübənin izahının başqa bir şey ola biləcəyini düşünə bilərlər. Bir də bunu yadda saxlayın ki, nümunələriniz bu təcrübəni apardığınız qrup nə qədər böyük olarsa, yəni qrupdakı fərdlər cins baxımından, etnik baxımdan və ya coğrafi baxımdan nə qədər fərqlənərsə, hesabladığınız statistika da bir o qədər böyük olar. Buradakı ümumi mənzərə ondan ibarətdir ki, istənilən elmi inkişaf yaxşı təcrübələr tətbiq etməyimizə və bu təcrübələr haqqında düşünərkən nə qədər ciddi olmağımıza əsaslanır. Burada vurğulamağa çalışdığım şey, bu təcrübələri təşkili haqqında necə düşünə biləcəyimizin yalnız başlanğıcıdır. Elmi karyeranızı başladığınız zaman başqa insanların təcrübələrini diqqətlə nəzərdən keçirin və onların bu işləri edib-etmədiklərini yoxlayın. Çünki bəzən bütün bunlara kənardan göründüyü kimi ciddi yanaşılmadan şahidə olacaqsınız.